Ötən gün ermənilərin təxribat törətdiyi Xankəndi Xəlfəli Tursu yolundakı vəziyyətlə bağlı sizə xəbərlərimiz var. Daha ətraflı qarşıdakı dəqiqələrdə biləcəksiniz. Studiyada sizinlə Günay Muraddım. İndi isə anonslara nəzər salaq. Ermənistan Rusiya ilə birgə təlimlərə başladı. Bölgədə gərginlik davam edir. Arzusuydu ki, hərbiçi olacağım, əmmin qanını alacağım. Şəhid Eşkin Hüseynovun atası oğlundan danışdı. Bugün sıqıtlığını biz Azərbaycanda hiss edirik. Milli Elmlər Akademiyası həyəcan təbili çalır. Prezident İlham Əliyev Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyibu Kları qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Hazırlığı planına əsasən ordumuzun təlimləri davam edir. Bu dəfə piyadaların döyüş maşınları, ekipajları məşğələlərə cəlb edilib. Məqsəd vərdişlərin daha da təkmilləşdirilməsidir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi 2023-cü il üçün döyüş hazırlığı planına əsasən piyadaların döyüş maşınları ekipajlarının praktiki vərdişlərinin daha da təkmilləşdirilməsi məqsədi ilə döyüş atışlı məşğələlər keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Ümumqoşun poligonunda keçirilən məşğələlərdə PDM ekipajları sürücülük və atəş hazırlığı üzrə praktiki çalışmaları icra ediblər. Çətin keçilən ərazilərdə təbii və süni maneələrin dəf edilərək döyüş maşınlarının idarə olunması, eləcə də zirehli texnikalardan hərəkətdə və dayanaraq atəş açma üzrə tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Məşğələlər zamanı əsas diqqət hərbi qulluqçuların fərdi bacarıqlarının inkişaf etdirilməsi, eləcə də bölmələrin döyüş qabiliyyətinin daha da artırılmasına yönəldilib. İndi isə Qarabağda ermənilərin ötən gün təxribat törətdiyi Xankəndi Xəlfəli Tursu, eləcə də ekofəallarımızın aksiya keçirdiyi Laçın yolundakı ən son vəziyyətlə bağlı məlumatları sizə çatdıracağıq. Əməkdaşımız Fərdin İsazadə bizimlə canlı bağlantıdadır. Salam Fərdin, bu saata qədər ərazidə nələr baş verib və hazırda vəziyyət necədir? Salam Günay, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bəli, biz Şuşada işləməyə davam edirik və hazırda Xankəndi Laçın yolunun üzərindəyik. Bildiyimiz kimi, ötən gün mart ayının 5-də bura yaxın ərazidə, Qaybalı kəndi ərazisində ermənilər tərəfindən, separatçı zümrənin təmsilçiləri tərəfindən bir təxribat həyata keçirilib və həmin təxribatın nəticəsində İki hərbi qulluqçumuz şəhid olub, Allah onlara rəhmət eləsin, ailələrinə səbir diləyirik. Və bunu cavab olaraq Azərbaycan ordusunun da bölmələri, Azərbaycan ordusunun mənsubları cavab atəşi açıblar bildiyimiz kimi və üç separatçını məhv ediblər. Erməni mənbələrinin məlumatına görə baş vermiş insident nəticəsində, təxribat nəticəsində separatçılar arasında yaralananlar da var. Bu məsələnin bir tərəfi, məsələnin digər tərəfi ondan ibarətdir ki, bu insidentə baxmayaraq burada bizim ekofəalların aksiyası davam edir, onlar yoldan çəkilmir və məqsədləri də bəllidir, qeyri-qanuni istismara son qoymaq və Xankəndi Laçın yolunu təyinatı üzrə işlətmək. Yəni, buradan yalnız humanitar yüklər keçə bilər. Qeyri-qanuni yüklərin buradan keçməsi qadağandır. Və buna son qoymağa çağırırlar və bu şuar bugünkü günə kimi davam edir. Onu da qeyd etmək lazımdır ki, burada bugün aksiyanın 85-ci günüdür. Və bu 85 gün ərzində ekofəallarımızın keçirdiyi aksiyanın nəticəsini də gördük. Və bəlli oldu ki, dünənki insidentin nəticəsində belə qənaətə gəlmək olar ki, separatçılar Xankəndi Laçın yolunu məhz silah sursatın və qeyri-qanuni yüklərin daşınması üçün istifadə edirmiş. Çünki belə olan şəraitdə onlar əlavə alternativ yollar axtarmazdı. Və dünən baş verən hadisə də məhz bundan xəbər verir. Bugünkü gün ərzində demək olar ki, Müdafiə Nazirliyindən axşam saatlarında hələ bir digər insidentlərlə bağlı məlumat almamışıq. Vəziyyət stabil olaraq qalır, aksiya davam edir.
Ve biz de burada işimizi devam ettiririk. Günay söz sende. Teşekkür ederim Ferdim. Biz ise devam edirik. Öten gün ermenilerin Xankendi Xəlfəli Turşusu torpaq yolunda törətdiyi təxribat zamanı şəhid olan hərbiçilərimizdən biri Şəhriyar Əlibəyli dəfn edilib. Hərbiçimiz 2-ci Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Doğrudur, çətindir, əziyyətdir. Bu itkinin yerini heç kim doldura bilməz, amma bir şeydən əmin ol ki, Allah səni oğlunu belə müjdələndirmişdir. Buran heç bir kəs nə qədər Allah dostu olsa belə ölümdən sonra bu dünyaya qayıtmaq istəməz. Niyə? Çünki ölümün dadı çox acıdır. Allah səbir versin, Allah ruhlarını şad eləsin, Allah rəhmət eləsin, Allah ölənlər bizə rəhmət eləsin. Ya Allah. Bir dəz genişlik verin. Qeyri-qanuni erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan ordumuzun digər hərbi qulluqçusu Eşkin Hüseynov Tovuzun Hunanlar kənd qəbristanlığında torpağa tapşırılıb. Mərasimdə şəhidin ailə üzvləri yaxınları ilə yanaşı rayon icra hakimiyyətinin hüquq mühafizə orqanlarının nümayəndələri və kənd sakinləri iştirak edib. Oğlum əmisinin qisasını aldı. Bunu isə şəhid Eşkin Hüseynovun atası jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə Eşkinin uşaqlıqdan hərbiyə həvəsi olub. Hərbiyə marağı uşaqlıqdan var idi. Arzusu idi ki, hərbiçi olacağım, əmmin qanını alacağım. Elə də iki oğul böyütdüm, ikisi də hərbiçidir. Mərdliyinlə, soyadınlə tanınmışdı. 44 günlük müharibədə general özü şəxsən onu təhlif eləmişdi ki, gəlsən bizə qoşul. O da demişdi komandir, mənim öz arzum da elə qoşulmaq. İndi üçüncü dəfə Talikara gəldi. Bir həftə bundan qabaq heç nə. Eləcə dedi ki, biz təlimə gedəsiyim ama 3 ya 10 günə qaydayacaq. Maması da elə oturub axşam saat gün sayırdıq ki, 3 gün keçdi, 4 gün keçdi. 5-ci gün də Qaraxabar üstündə gəldi. Zətən sağ olsun, şəhidliyə yüksəldi. Eşkin
vətənini sevən, atasının hərbiçi olmağından, qardaşının hərbiçi olmağından fəxr eləyən və özü də bu yolda addımlayan bir oğul oldu. Əmisinin qisasını almaq idi. Bacardığı qədər aldı, torpaqlarımız azad olundu. O bizim ən böyük, eləcə də eşqin ən böyük uğuru oldu, ən böyük sevinci oldu. Torpaqlarımızın bütövlüyü uğrunda çalışırdı və bu yolda da ən uca zirvəyə ucaldı, şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, haqlarını bizə halal etsinlər. Davam edirik. Ermənistan mediası isə ötən gün Qarabağda baş verən hadisənin üstünü örtməyə çalışır. Ya da daha dəqiq desək, Xankəndi Xəlfəli Turşusu yolundan hansı məqsədlə istifadə etdiklərini öz yalanları ilə bəzəyirlər. Xankəndi Xəlfəli Turşusu torpaq yolundan istifadə etməklə Qarabağa silah daşıyan separatçılarla baş verən insidentlə bağlı maraqlı fakt üzə çıxıb. Məlum olub ki, Ermənistan mediası bu cinayətin üstünü qeyri-peşəkar şəkildə örtməyə çalışıb. Belə ki, qanunsuz erməni dəstələrinə məxsus avtomobilin içində Kalaşnikov markalı silah hadisə yerindən çəkilən şəkillərdə görünsə də, erməni mediası sonradan onun üzərini örtüb. Amma bu saxtakarlığı örtbasdır eləmək cəhdi alınmayıb. Erməni mətbuatında yayılan şəkil illərdə silahı gizlətməyə, reallığı danmağa çalışsalar da, separatçılar tərəfindən Ermənistandan Qarabağ iqtisadi rayonuna silah sursat, digər hərbi təchizat, o cümlədən minalar, yanacaq və canlı qüvvənin daşınması faktları bundan əvvəl də müəyyən olunub. Xatırladaq ki, martın 5-də səhər saatlarında qanunsuz hərbi daşımalar həyata keçirən nəqliyyat vasitələri Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Baş verən atışma nəticəsində ordumuzun hərbi qulluqçuları Əlibəyli Şəhriyar Ramizoğlu və Hüseynov Eşqin Cəmiloğlu şəhid olublar. Qarşı tərəfdən də itkilərin olduğu bildirilib. Ermənistandan söz düşmüşkən, bu ölkənin hərbiçiləri də təlimlərə başlayıb. Rusiya ilə birgə təşkil edilən təlimlərin məqsədi hava sərhədlərinin qorunmasıdır. Ermənistan və Rusiya hərbçiləri Ermənistanın hava təhlükəsizliyini qorumaq məqsədi ilə birgə təlimlər həyata keçirib. Bu barədə Sputnik Armeniya məlumat verib. Ermənistan ordusunun Cənub hərbi dairəsindən bildirilib ki, Rusiyanın aviasiya bazasının pilotları və hərbi bazasının hava hücumundan müdafiə qüvvələrinin zenit bölmələri erməni hərbçilərlə şərti hədəflərin zərərsizləşdirilməsini həyata keçiriblər. Məlumata görə, təlim zamanı hava sərhədlərinin qorunmasına xüsusi diqqət yetirilib. Qazaxıstanda cinayətkar qrupa qarşı xüsusi əməliyyat keçirilib. Qaraqanda vilayətində gerçəkləşən əməliyyat zamanı saxlanılanlar var. Onlardan xeyli sayda silah, sursat götürülüb. Qazaxıstanın hüquq mühafizə orqanları Qaraqanda vilayətində cinayətkar qrupa qarşı xüsusi əməliyyat həyata keçirib. 40 nəfər saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Cinayətkar qruplaşmanın üzvləri ictimai asayişi pozaraq odlu silahdan istifadə etməklə dəfələrlə qarşı durma yaradıblar. Keçmiş hüquq mühafizə orqanları və təhlükəsizlik təşkilatlarının əməkdaşları da daxil olmaqla qrupun 50-yə yaxın fəal üzvü olub. Xüsusi əməliyyat zamanı sözü gedən vilayətin iri sənaye obyektlərində, o cümlədən beynəlxalq korporasiyaya məxsus ArcelorMittal Temirtau'da inventarların oğurlanması faktı müəyyən edilib. Bundan başqa hüquq mühafizə orqanlarının əməkdaşları qrup üzvlərinin bir neçə üstü açılmamış ağır və xüsusilə ağır cinayətlərdə iştirakını müəyyən ediblər. Xüsusi əməliyyat zamanı 100-dən çox axtarış aparılıb, 9 odlu silah, 200-ə yaxın döyüş sursatı, qumbaratan, trotil, qumbaralar, saxta mühürlər, dini ədəbiyyat, külli miqdarda pul, daşınar və daşınmaz əmlak, habelə, uzaqdan dinləmək üçün xüsusi texniki avadanlıq olunub. Həmçinin 40 nəfər təqsirləndirilən şəxs polisə təhvil verilib deyə Daxili İşlər Nazirliyindən bildirilib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Davam edirik. Azərbaycanda ciddi su problemi yaşanır. Bu problem getdikcə daha qlobal hal alır. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İradə Hüseynova, Türkbanın Ətraf Mühit Təbii Ehtiyatlar və Sağlamlığın Qorunması Komissiyasının 8-ci iclasında deyib. O bildirib ki, 2050-ci ilə qədər çoxsaylı növlərin sıradan çıxacağı gözlənilir.
2030-cu iller dünya ictimaiyyəti için çok ağır rəqəmlər gösterir. Xüsusən bugün su qıtlığını biz Azərbaycanda hiss edirik ve gitgidə bu daha global olacaqdır. 2050-ci ilə qədər artık çoxsaylı növlərin sıradan çıxması ilə bağlı məlumatlar verir. Ona göre de ister ilmi ictimaiyyət, ister beynəlxalq təşkilatlar, digər ictimaiyyət, yəni bütün qüvvələrini birləşdirməli ve biomuxtəlifliyin qorunması istiqamətində ciddi tədbirlər həyata keçirməlidirlər. Millət vəkili Əhliman Əmirəslanov isə işğaldan azad edilən ərazilərin korlanmasından danışıb. Ermənilərin vandallıqla yanaşı Qarabağda ekoloji terror törətdiyini deyən deputat, Türkvay üz dövlətlərinin də ekoloji terrora etiraz etməli olduğunu bildirib. Azərbaycan torpaqları uzun illər erməni işğalı altında qalmışdı və 44 günlük vətən müharibəsi sayəsində Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etdi. Ermənilər bu işğal dövründə təkcə şəhərlərimizi, kəndlərimizi, bizim mədəni irsimizə böyük ziyan vurmaqla yanaşı, həm də ətraf mühitə də çox böyük ziyan vurmuşlar. Böyük ekoloji bu torpaqlarda terror həyata keçirilmişdir. Və biz torpaqlarımızı azad etdikdən sonra da Qarabağ iqtisadi bölgəsində Ermənistan yenə bu ekoloji terroru həyata keçirməyə cəhd etmişdir. Və bilirsiniz ki, bu ekoloji terrora qarşı uzun müddət ki, bizim könüllülər və qeyri-hökumət təşkilatları ekoloji terrora qarşı öz etiraz aksiyalarını həyata keçirir və bu ekoloji terrora son qoyulmasını tələb edirlər. Mən hesab edirəm ki, Türkpav üz dövlətləri də bu ekoloji terrora qarşı bu günləri bizim bu iclasımızda da biz öz fikrimizi bildirib və etirazımızı bildirməliyik ki, bir dövlət digər bir dövlətin ərazisində ekoloji terrorun törədilməsi yol verilməz bir hal kimi qəbul edilməlidir. Türkbanın Ətraf Mühit Təbii Ehtiyatlar və Sağlamlığın Qorunması Komissiyasının 8-ci iclasında çıxış edən Türkiyəli deputat Rəcəb Şəkər, ölkəsində baş verən güclü zəlzələlər zamanı göstərdiyi yardıma görə Azərbaycana təşəkkür edib. O, ölkəmizin ilk gündən yardım əlini uzatdığını bildirib. Depremin ilk anından itibarən bizler gibi yüreği yanan, enkaz altındakı Türk kardeşlerinin acısını derinden hisseden Azerbaycanlı, Kazakistanlı, Kırgızistanlı, Özbekistanlı ve Türkmenistanlı kardeşlerimiz bizlerden maddi ve manevi desteklerini esirgememiş, yaşanan deprem felaketinin ilk anından itibaren gösterdikleri dayanışma ve kardeşlikle tek yürek olmuştur. Türk kardeşi soğukta üşürken evinde bulunan yorganı üzerine örtemeyen Azerbaycanlı kardeşim, arabasının üzerine neyi var, neyi yoksa yüklemiş, kardeşlerine göndermek üzere yardım merkezine gelmiştir. Bu kötü günler göstermiştir ki Türkba üyesi kardeşlerimiz bu felakette bizleri yalnız bırakmamış, çadırlar kurmuş, sahra hastaneleri oluşturmuş, kurtarma ekipleri göndermiş ve ellerinden gelen tüm desteği sağlamışlardır. Aynı kökten beslenen ulu bir ağacın dallarıyız. Birliğimiz ve kardeşliğimiz daim olsun. Duamız olur ki Rabbim bu tür felaketleri bir daha yaşatmasın. Bu saata çatıracaklarımız bu kadar. Haberlerin 20.00 buraxılışında görüşmek ümidiyle. Salamat kalın.